Fevralda Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarət Xidməti səlahiyyətlərinə uyğun olaraq ölkədə yanğın təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə zəruri tədbirlərin görülməsinə davam etdirir. Bu çərçivədə Dövlət Yanğın Nəzarət Xidməti tərəfindən Bakı şəhəri, Nərimanov rayonu, Ziya Bünyadov prospekti 29 ünvanında yerləşən UniMetal MMC-yə məxsus tikinti materiallarından satışı obyektində yoxlama zamanı Yanğın təhlükəsizliyi səbəbindən çoxsaylı nöqsanların mövcud olduğu, həmin nöqsanların insan həyatı və ya sağlamlığına, ətraf mühitə və dövlətin əmlak maraqlarına birbaşa təhlükə yaratdığı müəyyən edilib. Belə ki, obyektin elektrik təchizatı və elektrik qurğuları, elektrik qurğularının quraşdırılması qaydalarının tələblərinə uyğun quraşdırılmayıb, yanğın təhlükəti törədə bilən keçirici müqavimətin əmələ gəlməməsi üçün kabel və naqillərin birləşmə sahələri və sonluqları xüsusi sıxaclarla və ya qaynaq edilmə yolu ilə bəlkedilməyib. Nəvəqəti çəkilmiş elektrik xətlərindən, açıq sonluqlu, izolyasiya örtüyü zədələnmiş və sıradan çıxmış naqillərdən istifadəyə yol verilib. Ob'ektin bəzi sahələrində elektrik xətləri yanar konstruksiyaların üzəri ilə çəkilib. Bina və qurğulara, açıq anbarlara, yanğınların söndürülməsi üçün istifadə edilən su mənbələrinə, stasionar yanğın nərdivanlarına və yanğın inventorları saxlanan yerlərə sərbəst yanaşmaq üçün gedən yolların, keçidlərin, girişlərin tutulmasına yol verilib. Obyektin ərazisi, o cümlədən açıq anbarların aralarındakı yanğınma qarşı ara məsafələri vaxtında yanar tullantılardan və digər yanar materiallardan təmizlənməyib, yanar və digər tullantıların xüsusi ayrılmış, yanmayan yerləklərə yığıb daşınması təmin edilməyib və tullantıların ərazidə yandırılmasına yol verilir. Satış sahələri aralarında olan yanğınma qarşı ara məsafələri gözlənilməyib, satış məqsədi ilə malların yığılmasına yol verilib. Yanğına qarşı su mənbələrinin, bina və tikililərin girişlərinin tez tapılması üçün ərazinin gecə vaxtı işıqlandırılması təmin edilməyib, obyektin ərazisində siqaret çəkilməsinin qadağan edilməsi barədə xəbərdar edici nişanlar quraşdırılmayıb. Beləliklə, mövcud vəziyyət onu göstərir ki, obyektin istismarının davam etdirilməsi nəticəsində orada hər an baş verə biləcək yanğın qısa müddətdə genişlənərək fəcəni qaçılmaz edəcək. Qeyd olunanlarla əlaqədar Qanunvericiliyə uyğun olaraq yanğın təhlükəsizliyi norma və qaydalarının tələblərinin pozulması faktları aşkar edilmiş Bakı şəhəri, Nərimanov rayonu, Ziya Bünyadov prospekti 29 ünvanında yerləşən Unimetal MMC-yə məxsus tikinti materiallarının satışı obyektində işlərin və xidmətlərin göstərilməsinin qismən dayandırılması barədə qərar qəbul olunub və qərarın bir nüsxəsi obyektin nümayəndəsinə təqdim edilib.